Ulu Öndər Heydər Əliyevin anım günü münasibətilə Qubadlı rayon icra hakimiyyətinin inzibati binasında tədbir keçirilib. Tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin büstü önünə əkilil və gül dəstələri qoyublar. Ulu Öndərin əsiz xatirəsi bir dəqiqəli sükutla yad edildi. Tədbirdə vətənə, xalqa həsr edilmiş ömür adlı video çarx nümayiş olundu. Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik Saqov qeyd etdi ki, dünya tarixi sübut etmişdir ki, şəxsiyyətlərin gücü, ağlı, cəsarəti, siyasi iradəsi və müdrikliyin mənsub olduğu xalqın, onun yaratdığı dövlətin həyatında əvəz edilməz rola malikdir. Bu şəxsiyyətlər arasında müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin özünə məxsus yeri vardır. Heydər Əli Rızaoğlu Əliyev 1923-cü ilin mayın 10-unda Naxçıvanda anadan olub. Azərbaycan SSR Komünist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyul plenumunda Heydər Əliyev Azərbaycan SSR Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilib. 1993-cü il oktyabrın 3-ündə ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. Uzun müddət ABŞ-nin Cleveland klinikasında müalicə olunan Heydər Əliyev 2003-cü il dekabrın 12-sində dünyasını dəyişdi. Xalqımız 12 dekabr hər ili Ulu Öndər Heydər Əliyevin anım günü kimi böyük el məhəbbəti minnətdarlıqla yad edir. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov bugün informasiya proqramı üçün.